Yenil süfrəsi. Bunsuz keçinmək olmaz, çünki biz yeməyi, o gözəl təamları sevən bir xalqıq. Bəs yeni il süfrəsi necə olmalıdır? Nələr olmalıdır həmin süfrədə? Nələr bəzəməlidir süfrəmizi? Bax, bunu Nazənin araşdırıb izləyək materialımızı ekranlarımıza gəlsin. Ölkəmizdə yeni ili bayram süfrəsi arxasında qarşılamaq artıq adət halını alıb. Müxtəlif təamların, naz-nemətlərin düzüldüyü bu süfrələr hər bir ailədə əsl bayram əhval-ruhiyyəsi yaradır. Bayram günü süfrəmizdə əsas nələr olmalıdır? Bəs bu qədər yemək qəbulu sonradan səhhətimizdə hansısa problemlər yaratmır ki? Bugünkü araşdırma mövzumuz belədir. Süfrənizdə hansı təamlar olacaq? Nə bilim, mayonez, ət, aş, paytaxt salatı, pulov, kabab. İnşallah aşdı, dolmadı, necə hamı kimi salatlardı elə. Dolma, döyğa, aş. Töyüq, dolma, nə bilim, dana nəyimiz var qayıracaq. Yeni ildə bayram süfrəsi bizim öz milli mətbəximizə, milli süfrəmizə uyğun qurulmalıdır. Yəni, sual oluna bilər ki, hansı yeməklərə daha çox üstünlük verilməlidir? Əsasən, mən deyərdim ki, bizdə aşın növləri çoxdur və aş ümumi xörək mənasında işlənir. Aş süfrənin şahı hesab olunur. Yəni, öz milli mətbəximizə xas olan yeməklərin olması daha məsləhətdir, daha uyğundur. Gündəlik qida rasionumuz necə düzənlənmişsə, yəni bayram süfrəsi də o şəkildə düzənlənməlidir. Qida təamları elə seçilməlidir ki, təbii ki, hər kəsin səhhətinə mənfi təsir göstərməsin. Bir insan normalda az-az yeməli, tez-tez yeməlidir. Sizin üçün bayramın vazkeçilməz yeməyi hansıdır? Pulov, aş. Məncə tənət olması. Pulov, aş. Döyğa. Hamı şən olmalıdır. Biz həmrəylik deyirik. Həmrəylik nədir? Elə bu Novruzdan gələn bir şeydir də. Novruzda küsürlər barışır. Hamı bir-birinin evinə qonaq gedir. Yəni Novruzda elədiyimiz müəyyən işləri biz təkcə süfrə ilə məhdudlaşdıra bilmərik. Deyək ki, yeni ildə də axı təqvim dəyişir, il dəyişir, həyat proqramımız dəyişir, yerinə yetirməliyik və bu da çox vacibdir. Sizcə bayramın səhərisi özümüzü pis hiss etməmək üçün necə qidalanmalıyıq? Çox əvvəlcə ağır yeməkləri yeməmək lazımdır, yüngül qidalanmaq lazımdır ki, səhər günü və yüngül olasan. Şirniyyətlə də, paxlava ilə, tortla. Həmişəki kimidir. Çox yeyib pis vəziyyətə düşməməkdənsə hərəsindən biraz dadmaq. Axşamdan az yemək lazımdır. Yüngül yeməliyik də. Hərəsindən az az. Qarın nə qədər tutur o qədər. Sabahdan axşama qədər ac qalım deyə, axşam bayramdır. Yəni, tövlükdə gün ərzində yemədiyim qidaları birbaşa axşam qəbul edirlərsə, bu təbii ki, zərərdir, orqanizmi üçün ağır yükdür, yüklənmədir və bundan da təbii ki, orqanizm əziyyət çəkir və plus da ola da kimdəsə xroniki xəstəliklər, mədə bağırsaq sistemi xəstəlikləri, eyni zamanda hipertaniya, şəkərli diabet, bu kimi xəstəliklər varsa, bu təbii ki, bir dəfə qəbul olunmuş bayram xörəklərinin yəni mənfi təsirləri çoxdur və bundan da orqanizm əziyyət çəkə bilər. Yeni il ən gözəl bayramlardandır. İnsanlarda yeni ildə hər şeyin daha yaxşı olacağına böyük ümidlər yaranır və hamı sevinc içində olur. Sonradan səhhətimizə yarana biləcək hər hansı narahatlıqların əhval-ruhiyyəmizə təsir etməməsi üçün bayram axşamı qidalanmamıza xüsusi diqqət yetirməliyik. Hər kəsə sevinc dolu bir il arzusu ilə. İşgüzar Nazənin və Rüfət.